Salam əziz izləyicilərim. YouTube'dakı evimə ləziz süfrəyə xoş gəlmisiniz. İstəyirəm ki, 2019-cu ilin ilk videosunu gözəl bir türk bağlavası ilə, dilbər dodağı ilə başlayayım. Şirin yeyək ki, şirin də danışaq. Qoy bütün ilimiz şirin günlərlə yadda qalsın. Türk bağlavası üçün bizə lazım olan ərzaqlar: duru yağ, üzüm sirkəsi, un, bir yumurta, bir xörək qaşığı kərə yağı və yaxud da margarin, bir stəkan su, bir stəkan qatıq. Qabımıza bir armud stəkan su əlavə edirəm. Bir armud stəkan qatıq. Bir armud stəkan duru yağ. Bir xörək qaşığı kərə yağı və ya margarin. Bir yumurta. İki xörək qaşığı üzüm sirkəsi. Və əlimizlə qarışdırırıq. Birinci stəkan un, 2, 3, 4, və başlayıram yoğurmağa. Xəmirimiz çox gözəl alınır. İndi mən stolun üstündə yoğurmağa başlayacağım. Xəmiri yoğurmaq üçün bir stəkan un ayırmışam. Ona görə əvvəlcədən ayırdım ki, görüm nə qədər un gedəcək. Və iş stolunun üstünə az-az əlavə eləyəcəm. Və xəmirimi qoyuram və yoğururam. Xəmirin yoğrulması üçün bir stəkan unumuzu mən təmiz istifadə elədim. Xəmiri əvvəlcə 2 bərabər hissəyə bölürəm. Və hər bir hissədən də 6 bərabər kündə kesirik. Bunun üçün asan da olsun deyə yenə 2 yerə böldük və hər bir 2 xəmiri də ayrılığı 3 yerə bölürük. Bərabər kündələr alınsın deyə. Ümumilikdə bizim 12 kündəmiz alınır. Və xəmirləri kündələyirik. Çox asan kündələmə öyrədim sizə. İş stolumuzun üzərinə qarğıdalı nişastası əlavə eləyirəm və xəmirləri qarğıdalı nişastasında açıram. Kündələrə qarğıdalı nişastası vırdıq və balaca yaydıq. Və indi qoyacağıq onu 1 saat dincəlsin. Nə edirik? Kündələri qoyuruq. Hər birinin üzərinə bax qoymuşam belə. Üzərinə klok çəkirəm belə balaca. Və o biri kündələri də qoyuram. Üst-üstə qoymaq olmaz, çünki sonradan yapışarlar. Və yenə üzərinə klok çəkirəm.
Qoyuram bir qırağa. 1 saatdan sonra başlayacağım yaymağa. Artıq 1 saat keçdi. İndi xəmirləri başlayacağım yaymağa. Paxlavanı yağlamaq üçün 250 qram yağ götürmüşəm. Yağ donmasın deyə üzərinə 1 xörək qaşığı qarğıdalı yağı əlavə edirəm. Əvvəlcə iş stolunun üzərinə qarğıdalı nişastası səpirik. Xəmiri unla açmaq olmaz qətiyyən. Tez-tez nişasta vurmaq lazımdır ki, xəmir yapışmasın. Əlimizlə bax xəmiri belə eləyirikcə, yan ətrafları doğru hərəkət edirik. Elə bir xəmir onda başlayır nazik olmağa, açılmağa. Bax görürsünüz necə? İndi mən xəmirləri bir-bir başlayacağım yağlamağa. Əritdiyim yağdan kes vasitəsilə bax çırpıram xəmirlərin üzərinə. İkinci kündəni əlavə edirəm. Çalışaq ki, üst-üstə düşsün. Axırıncı xəmiri salıram. Xəmirləri maşallah o qədər böyük açmışam ki, stolun üstündə yer qalmayıb. Xəmiri yayandan sonra onu qeyd edim ki, üzərində olan kraxmalı mütləq çırpırsınız. Artıq xəmirimiz tam hazırdır. İndi kəsə bilərik. Bir stəkan götürürük və stəkanı bax belə eləyirik. Əgər xəmirləri stəkanla kəsmək üçün çətinlik yaradırsa, onu isə göstərim ki, mən bıçaqla da kesirəm. Bax, belə qoyuram, bıçaqla da kesirəm. Yəni, çünki asan da olsun deyə. Xəmirlərin hamısını kesdim. Aralarında olan belə xırda xəmirləri çıxartdım. Amma səliqə ilə. Çünki məsrəf olmasın deyə onu da mən paxlava eləyəcəm. Necə paxlavanı eləmirik, elə o cür. Arasına qoz ləpəsi qoyacağım, şirəsini və yağını əlavə edib pişirəcəm. Paxlavanın içinə qovrulmuş qoz ləpəsi qoyacağım. İndi paxlavanı düzəldik. Deməli, hər bir kəsdiyimiz xəmirin içinə ləpə qoyuram və belə əlimizlə basırıq. Çox bağlamaq lazım deyil, azacıq. Çünki bu bişəndə belə açılacaq. Belə qalsın. Belə qoyuruq. Yan ətraflarını bir dənə azacıq bağlayırıq. Şirə içərisinə keçə bilsin. Əritdiyimiz yağdan paxlavaların üzərinə çəkirik. Paxlavaların üzərini yağladıqdan sonra qalan yağı da üzərinə səpirik. Pişdikcə canına çəkəcək. Paxlavalarımız artıq pişmək üçün hazırdır. İndi peki qızdırıram. Neçə dərəcədə, neçə dəqiqə pişdiyini sonra sizə deyəcəm. İndi isə paxlavanın şərbətini hazırlayıram. Bunun üçün bizə 3 stəkan yarım pesok lazımdır. Birinci stəkan, 2, 3, bu da yarım stəkan. Ümumilikdə oldu 3 stəkan yarım. 3
stəkan yarım pesokun üzərinə 3 stəkan yarım da su əlavə edəcəyik. Birinci stəkan, ikinci stəkan, 3, bu da yarım stəkan. Qazanı peçin üzərinə qoymuşam. Gözləyirəm ki, pesok ərisin. Qazanımız qaynara düşən vaxtı bir dənə limon dilimini balaca atırıq içinə. Xaranmanın qarşısını alsın. Şirəmiz demək olar ki, hazır olmaq ərəfəsindədir. Şirənin hazır olduğunu necə bilirik? Qaşıqdan elə bilir ki, götürürük belə və belə qaşığı boşaldırıq. Əgər görürük ki, son axırıncı damlalar çetin düşürsə, deməli şirəmiz hazırdır. Və eləcə də qazanın dibinə baxırıq. Qazanın dibində görürük ki, qaynayan tumurcuqlar çoxalıb. Şirə hazırdır. Paxlavalarımız peşdən çıxdı. İndi isti-isti soyuq şərbətini əlavə eləyirəm üzərinə. Əvvəlcə 1 stəkan əlavə eləmişdim. İndi isə yarım stəkan. Deməli, listə gedəcək. 2 list paxlavamız çıxacaq. Ona görə şirəmizi də mən bölmüşəm. Paxlavaların şərbətini əlavə elədik. Deməli, bu 1 listə 1 stəkan yarım şirə getdi. Onu da qeyd edeyim ki, şirənin içərisində düz 1 saat qalacaq. Dilbər dodağı paxlavasını dekor edib süfrəyə verdim. Görüntüsü çox şahanədir. İnanın, dadı da super. Ondan daddır. İnanıram ki, ürək xoşluğu ilə, ürək rahatlığı ilə bütün qonaqlarınızın qarşısına bu paxlava ilə çıxa bilərsiniz. İndi mən sizə paxlavanın bişmə dərəcəsini başa salım. Elə ki, paxlavamızı biz hazır elədik, tam peçə hazır formada qoyduq, onda peçi biz yandırırıq. Həm altını, həm üstünü. 130 dərəcədə. 130 dərəcədə yanır, istiləşir. Görürük ki, yaxşı istiləşib, onda paxlavanı biz qoyuruq peçə. 25-30 dəqiqə ərzində paxlavamız bişir. Əgər görsünüz ki, üzəri qızarıb, amma yan ətrafları, bəzi peşlərdə olur, yan ətrafları biraz gec qızarır. Onda üzərinə yanmayan, deməli, kalka kağızından qoya bilərsiniz ki, yan ətrafları da yaxşıca bişsin. Beləliklə, çox paxlavalarımız çox gözəl pişdi. Rənglərini də görürsünüz. Çox qızartmayın, qızardarsınız, çox quruyar. Həm altı, həm üstü eyni dərəcədə pişdi. Çox əla çıxıb. Paxlavanı mən indi kesəcəyəm. Siz onun səsinə qulaq asarsınız. Necə qəşəng pişib. Bugünlük bu qədər, mənim əzizlərim. Əgər bəyəndinizsə, like vermənizi, abunə olmanızı gözləyirəm. Ürəyinizcə oldusa, siz də pişirin. Süfrələrinizi belə bir şirniyyatla bəziyin. Dostlarınızla, tanışlarınızla bölüşün. Bununla da mənə böyük bir dəstək vermiş olursunuz. Yeni videolarda, bir-birindən gözəl videolarda görüşənə qədər. Sağ olun, sağlıqla qalın.